qadın maşallah bu sevindirici bir haldır. Hamımız buna çox sevinirik. Bilirəm ki hər bir kəsdə və qeyd etmək istəyirəm böyük bir qürur hissi ilə ki 23-cü kataloqda, 2-ci kataloqda 100%-dən çox artımla bağlamışıq. 3-cü kataloqda da artıq qədəmlərimizi çox yüksək faizlə başlamışıq. Keçən ilə müvafiq dövrü ilə müqayisədə biz 135% artımla başlamışıq. Mən sizin hər birinizi təbrik edirəm. Yəni bu bütün ölkələr arasında olan reytinqdir. Çox sevindirici bir haldır. Bu deməkdir ki, bizə nə qar, nə heç bir şey əngəl ola bilməz. Faberlik Azərbaycan daimən rəbir, daimə də da ilə zirvələrdə olaq inşallah. Və mən ə, keçid alıram, çox da vaxtınızı almayım. Amma bilirəm ki, siz tələsmirsiniz, çünki təəssüflər olsun ki, bu qar şəraitinə, kəskin hava şəraitilə əlaqədar olaraq Ə, bizim bu günləri çatdırılmamız bölgə məntəqələrə və bölgələrdə ümumiyyətlə çıxa biliniblərlər yollar ə, belə bir vəziyyətdədir. Ona görə də ki, o odur ki, day dimiyin, ki kiminsə məqamı görmədik və s. və əlaxıra indi artıq hər biriniz ə, tam dəqiqliklə ələşib bax bu vebinarı dinləyə bilərsiniz. İndi böyük məmnuniyyətlə sonda suallarınıza da cavab verə bilərəm. Suallar ə, suallar bölməsinə yaza bilərsiniz, yazılıb orada вопросы və burda Maya xanımı da salamlayıram, Turanə xanımı da salamlayıram. Məlahət edildi. Hər bir kəsi, hər bir kəsi qoşulanların hər bir kəsini mən salamlayıram. Bəli, bu yüksək nəticədir və mən sizlərin hər birinizi bu yüksək nəticə ilə təbrik edirəm. Esmirə xanımma salamlar. Və biz keçid alırıq bizim nəticələrimizə. Ə, mən bilirəm ki, bütün rütbələr artıq ə, səbirsizliklə gözləyirlər və mən söz verdiyim kimi 2021-ci ilin 1-ci birinci hallığından başlayırıq. Yeni açılmış kualifikasiyaların sayını sizlərə sədalamaq istəyirəm. Direktorlar sayı 25. Bizim düz bir kataloq ərzində yeni rütbələrini açmış direktorlarımız 25 nəfər təşkil edir. 7 baş direktor, 3 gümüş direktor, 2 qızıl direktor və 1 kualifikasiya sıçmış brilyant direktorumuz olub. Bizim e, 2021-ci ilin 2021-ci ilin 2-ci kataloqunun nəticəsinə görə düz yeni 19 direktorumuz kvalifikasiyalarını açıb. Bu çox təndirici haldır. E, Burdan mən Aygun xanımı da salamlayıram, Natavan xanımı, Gündarə xanımı. Düz 19 direktorumuz və 5 baş direktorumuz olub. Bu e, bilisiz e, çox inanılmaz bir e, nəticədir. Cəmi 2 kataloqda bizim artıq başlayıb ə, ilimiz, bizim artıq keçən kataloq 25 yeni direktorumuz və bu 19 direktorumuz vardı və 5 baş direktorumuz və bizim təbii ki, təsdiqlənmiş statuslarımız da vardı. 2021-ci ilin 1-ci kataloqunun nəticəsinə görə bizim təsdiqlənmiş 7 direktorumuz var, 3 baş direktorumuz və 1 qızıl direktorumuz vardı. Mən onların hər birini təbrik eləyirəm biz 10 direktorlar artıq öz statuslarını təsdiqlədilər. 5 baş direktorumuz var, 2 gümüş direktorumuz və 1 brilliant direktorumuz. Əslində 1 deyil, 2-dilər çünki ailədir, cütlükdür, onları elə təbrik edəcəyik gözləyir sərsizliklə və biz davam edirik. Biləliklə qarşılayın. Mən bütün yeni rütbələri, yeni kvalifikasiyalarını açmış direktorlarımızı ürəkdən təbrik edirəm. 1-ci kataloqun nəticələrinizi sizlərə sədaləyirəm. Qarşılayın bizim Fabrika Azərbaycan şirkətinin kvaliifikasiyasını açmış yeni direktorlarımız: Ataeva Turanə, Əskərev Tural, Əhmədova Mənsimə, Şıxalıyeva Aytən, Kərimovlar Aytən və Əmin Manafova Elmira. Biz davam edirik. Həmzəyeva Maral, İskəndərova Turanə, Abbasova Arzu, Məmmədov Natiq, Sadıxova Könül dəbiz davam edərək Zakarieva Zulfiya, Mansurova Natavan, Mustafaeva Nərmin, Hüseynov Elməddin, Mahmudova Aygün. Mən ə, təbrik edirəm bütün yeni açılmış kualifikasiyalara və davam edirəm. Əliyeva Nuranə, Əliyeva Təxminə, İbrahimova Rəna, Şıxalıyev Kanan, Tağızadə Ramal. Bu dorfa birlik Azərbaycan şirkətinin yeni kualifikasiyalarını açmış direktorlar. Bu elə 1-ci kataloq və biz davam edirik. Bağırzadə Ağayev İbrahim və Nəbiova Ülviyə, İbrahimova Aysel, Hakverdieva Esmira, Nasrullayeva Yegiane, Cəfərli Nurlanə və biz ə, davam edirik. Baş direktorlarımız 2021-ci ilin 1-ci kataloqunun baş direktorlarımız İsmailova Mətanət, Adanova Aynur, Rusxanova Nuranə Guliyevə xəyalə, Bağırva Jalə, Səmədva Şəhla və Aydınova Afər yeni kualifikasiyalarını açmış yeni baş direktorlarımızdır. Bu hələ 1-ci qadalıqdır. Biz davam edirik. Hər birinizi ürəkdən təbrik edirəm. Can sağlığı arzulayıram. Arzu edirəm ki, bax bunda dayanmayasınız. Daima irəli gedəsiz. Bizim birinci kataloqun nəticəsinə görə yeni kvalifikasiyasına açmış gümüş direktorlarımız vardı və mən böyük məmniyyətlə onları sizlərə təqdim edirəm. Hacihanova İnci, Seyidova Təxminə və Aslanova Şəhla. Bəli, hər birinizi ürəkdən təbrik edirik. Yeni kvalifikasiyasına açmış qızıl direktorlar Tağızadə Aynurə və Məmmədovlar Elmira və Yusuf sizləri ürəkdən təbrik edirəm. Qızıl direktor statusu o deməkdir ki, siz artıq Portuqaliya qədəmlərinizi qoyuduz. İnşallah layiqincə də bu statuslara test edilirsiniz. Portuqaliyada böyük nümayəndəliklə Azərbaycanı təmsil edərsiz inşallah. Və bizim 2021-ci ilin 1-ci kataloqunun nəticəsinə görə Yeni brilliant direktorumuz vardı və mən böyük məmniyyətlə bir daha da həmin xanımı sizlərə təqdim etmək istəyirəm. Qeyd etmək istəyirəm ki, xanım il ərzində 5 status açıb ə, və onların 5-ini təsdiqləyibdir əslində və brilliant direktor statusunu da açıb. Məmmədova Turanə, bizim yeni brilliant direktorumuz. Turanə, səni bir daha da ürəkdən təbrik edirəm. Bilirəm ki, sən güclü xanımsan, bilirəm ki, Ə, sən bunda dayanmayacaksan, ancaq irəli gedəcəksən və biz bu haqqda artıq danışmışıq, sənə elə şamaxa da təbrik eləmişik, amma bütün burada iştirakçılara qeyd etmək istəyirəm ki, hələ ki ə, böyük tədbirlər hələ bizdə irəlidədir. Böyük tədbir, tədbirlər, böyük səhnələrdən olacaq inşallah. Mən buna inanıram. Biz pandemiyanın öhdəsindən gələcəyik. Biz bu ə, koronavirusa qalib gələcəyik. İnşallah da böyük tədbir edəndə orada bir daha da hər bir kəsi ürəkdən təbrik edəcəyik. Və biz keçid alırıq, davam edirik. Hər birinizə təbriklər. 2021-ci ilin yeni açılmış kualifikasiyaları, qarşılayan direktorlar: Mikaylova Təranə, Qurbanova Şərqiyyə, Yusibova Könül, Ağayeva Pərvanə, Qurbanova Ülviyyə, Aidəmirova Rəya, Hüseynova Şahnas, Cəfərova, Lamiyə Fabrik Azerbaijan şirkətinin 2021-ci ilin 2-ci kataloqunun nəticəsinə görə yeni direktor kvalifikasiya açmış liderlər və biz davam edərək Abdullayevxan, Əlibeyova Şəhanə, Ağaxanov Ramilə dəyəli məblüdnarə arzuluram əsas indiki zamanda və sizə yeni ən yüksək rütbələr arzulayıram inşallah bunda dayanmıyasız ancaq irəli gedəsiz davam edərək möhsümlər Aysel və Telman Əliyev Isa Qaniyeva Şəbnəm Bayramova Elnara budur Faberlik Azərbaycan şirkətinin 2021-ci ilin 2-ci kataloqunun nəticəsinə görə Yeni direktor statutu açmış almaz bir nəticədir. Burada başda sizin nastavnik ardınız, struktur dəstəkləyicilərini, dəyərli direktorlarımıza da burdan dərin minnətdarlığımı bildirirəm. Bu böyük bir işdir, böyük bir çalışmadır. Bunların arxasında böyük bir zəhmət var və ə, hər bir kəs ə, o ha, belə deyək, zəhməti yerdə qalmasın. İnşallah tezliklə də bu adlar, rütbələri 8 kataloqda təsdiqləyirsiz. Beləliklə, yeni kvalifikasiyasını açmış yeni baş direktorlarımız Orucaliyeva Natavan, Səfərova Çimnaz, Aslanovlar Ülkyər və Sahib Xəmiva Əsmər, İbrahimova Aysel Faberlik Azərbaycan şirkətinin yeni kvalifikasiyalarını açmış 2-ci kataloqda Baş direktorlarımız ürəkdən sizi təbrik edirik. Əsas odur ki, bax heç vaxt ruhdan düşməyəsiz, daima sağlam olasınız, daima məqsədləriniz olsun, məqsədiniz bununla bitməsin, çünki Faberlik şirkəti sizə hədsiz, sürudsuz imkanlar təklif eləyir. Və biz davam edirik. Artıq biz təsdiqlənmiş rütbələrə gəlib çatdıq. 2021-ci ilin 1-ci kataloqun nəticələrinə görə Fabirlik Azərbaycan şirkətinin yeni direktorlarını sizə təqdim edirəm. Qarşılayın. Məmmədova Şəfa, Tağızadə Aynurə, Səfərova Samirə, Məmmədova Siril, Oruçova Salatın, Poladov Sərxan, Pirverdiyeva Figenqiz. Davam. Aynurə, baş direktorlar, baş direktorlar ayrıca mən qeyd etmək istəyirəm belə deyitməyə dəyirəm ki, Tağızadə Aynurə xanımın adını bir neçə dəfə biz ona gəldi. Hər 2021-ci ilin 1-ci kataloqunun nəticələrinə görə yeni baş direktorlarımız Tağızadə Aynurə, Səfərovlar Zülfiyə və Yaşar Mustafa evə səhilə təbrik edirəm sizi. Uğurlarınız bol olsun, davamlı olsun. Yeni-yeni liderlər yetişdirəsiz. Təkcə baş direktordu olmayasınız. Gümüş, qızıl, yaqut, brilyant və elit və daha yüksək rütbələrə qalxasız, inşallah. Mən buna inanıram. Və biz davam edirik. Bizim ə, yeni qızıl direktorumuz olub birinci kataloqda. Mən onu bir də hada təbrik edirəm burda-burdan. Məccidova Jalə Faberlic Azərbaycan şirkətinin yeni qızıl direktoru Məccidova Jalə. Cəlalə səni ürəkdən təbrik eləyirəm. Bilirəm ki, sən artıq Portuqaliya səyahətini qazandın. Bu çox sevindirici bir haldır. İnşallah, orada da bizi layiqincə təmsil edərsən və ondan oradan qaydanda artıq yeni rütbə ilə də qaydasan. Bilirəm ki, o vaxta kimi inşallah sənin açıq rütbən vardı, onu da təsdiqləyərsən. Burada dayanmayasan, ancaq irəli gedəsən. Hər birini, hər biri bizim yeni rütbələrimizi hamını ürəkdən Təqdim edirəm və biz davam edirik. Bizim 2021-ci ilin 2-ci kataloqunun nəticəsinə görə yeni direktorları sizlərə təqdim edirəm. Beləliklə qarşılayın. Osmanlı Şəlalə, Zeynalovlar Sara və Arif, Fərruxova Esmira, Rızayeva Mahirə, Kərimova Vüsalə, Fabirlik Azərbaycan şirkətinin təsdiqləmiş direktorları uğurpadirik. Direktorlar: Guliyeva Xayala, Behbudov Emammaddin, Kərimli Nərminə, Orujeva Fəhriyə, Əbəs Sabirliyə, Qurbanova İlhamə. Təbriklər. Burda dayanmıyasız. Bax, mənim bir də sizdə arzum var ki, bax bura çatdınız. Bu zirvə ən yüksək zirvə deyil. Direktor zirvəsi, bacə zirvə deyil. Yüksəkdir, amma bundan da böyük yüksək zirvələr vardır. Bunda dayanmıyasız. Məqsədlərimiz bol olsun. Məqsədlərinizə uğurla çatasınız. Və biz ə, davam edirik, çünki bizim 2021-ci ilin 2-ci kataloqunun nəticəsinə görə bizim yeni baş direktorlarımız vardı və mən sevinirəm ki, bir neçə liderlərimiz 2 rütbə ilə təbrik olunurlar. Ona görə də mən bir daha da onları təbrik edirəm. Hər bir kəsi Faberlic Azərbaycan şirkətinin yeni baş direktorlarını: Zeynalova Sara və Arif, Səfərova Pərvanə, Səidova Təxminə, Abbasovlar Aygün və Anar, Oruç və Fəxriyyə və Sabirli Rəya Sizin uğurlarınız bol olsun. Ə, əsas sağlam olasınız. Bax bu qarlı, çovğunluq havada sizlərə ruzu bərəkət arzulayıram. Arzu edirəm ki, bundan sonra dərhal fikirləşəsiniz ki, ən azından qızıl direktor statusuna açılıb dəsti gəlisiz ki, Portuqaliya səyahətində böyük nümayəndəliklə Azərbaycanı təmsil edəsiz. Xanımlar və cənablar, qarşılayın. Bizim Fabrik Azerbaijan şirkətinin yeni gümüş direktorları da vardı və mən böyük məmnuniyyət hissi ilə bu insanları sizlərə təqdim edirəm. Nağıyeva Leyla və Məmmədovlar Elmira və Yusuf. Təbrik eləyirəm hər birinizi. Gümüş direktor o 2 lider yetişdirmiş direktordur. 2 nəfər lider yetişdirən direktor o hər şeyə qadirdir o artıq bunda dayanamamalıdı. Bundan sonra nəyin ki qızıl, hətta brilliant direktorda olmalıdı və olacaqlardı. Mən sizə brilliant direktor ən azından olmağı arzulayıram. Hər bir kəsə ürəkdən təbrik eləyirəm və inşallah sizi brilliant direktor statusu ilə təbrik edək. Və biz bugünkü günümüzün ən tentənəli məqamına gəlib çatdıq. Çox böyük qürur hissi ilə, böyük sevinç hissi ilə Çox sevdiyim və tanıdığım Yeni Faberlik Azərbaycan şirkətinin brilliant direktorlarını sizlərə təqdim edirəm. Bu ailə cütlüyüdür. Dadaşov Səbəh və Hüseynov Kənan. Mən sizi bir daha da ürəkdən təbrik eləyirəm. Bilirəm siz bunda dayanmayacaqsınız. Uğurlarınız sizin bundan sonra davamlı olsun ilkcə elitdə yox, milli direktorda olasınız və bundan da ən yüksək rütbələrə qalxasınız. Təbriklər bir daha. Ə, mən arzu edirəm ki İnşallah bu ilki forumda e, arz edirəm ki bu nəhayət ki bu forum baş tutsun və bu forumda dayanan bütün yüksək rütbələr, nəinki bütün rütbələr ancaq Azərbaycan tərəfindən olsun. Əlbəttə mən istəyirəm ki bütün pabrik inkişaf eləsin, amma elə biz çıxanda bütün səhnəni elə biz tutaq. İnşallah elə də olar. Bir daha da bizim brilliant direktorlarımızı təbrik eləyirəm. Səbuh Həkanan, uğurlarınız bol olsun. Əsas daima irəli Heç vaxta ruhdan düşməyəsiz, heç kəs sizi heç vaxt ruhdan salmasın. Ancaq irəli gedisiz və mən inanıram, bilirəm ki, elə də olacaq.